Biz partiya olaraq zorun, aqressiyanın, həbslərin, qeyri-adekvatlığın qəti şəkildə əleyhinəyik. Bunu Azərbaycan Xalq Cəbhəsi partiyasının sədri Razi Nurullayev deyib. O bildirib ki, heç bir vətəndaşın burnunun da qanamasını arzulamırıq. Stat. Biz vətəndaşla yanaşı xəsarət alan Əli Kərimlinin də düşdüyü vəziyyətə acıyırıq. Biz hakimiyyəti daha adekvat davranmağa və güc tətbiqindən kənar dayanmağa səsləyirik. Kimliyindən, siyasi və sosial mənsubiyyətindən asılı olmayaraq, insanlara zor tətbiq edilməsinə normal yanaşa bilmərik. Statın sonu. Razi Nurullayev hakimiyyətə səslənərək, biz hakimiyyətdən həbs edilən etirazçıların da dərhal azad edilməsini istəyirik, deyə bildirib. Adam aldı.